Mən şəhid olardım. Övvəldə olan şəhidlər çaqalaydı. Qəlpə mənim başıma dəyəndə, mən ilk öncə kəlmə şəhadətimiz dedim. Mərkəzi Gömrük Hospitalında olanda Şuşanın almaz xəbərini eşitdim. Allaha and olsun, orada Allah şahidim için. O qədər sevindim ki, döyüşdən az qaldım düşürdüm yerə. O qədər sevindim ki. Hər kəsə salamlar əziz Qırmızı Pərdə izləyiciləri. Bu günlərim biz kanalımıza Qazi qardaşımızı dəvət eləmişik. Qazi qardaşımızın həyat hekayəsindən danışacağıq bu günlərim. Onun dilindən eşidəcək hər bir şeyi. İnşallah siz də videomuzu izləyin, yorumlarda fikirlərinizi bildirin. Qazi qardaşımızın bu günlərim ağzından çıxan hər bir söz bizim üçün, gələcəyimiz üçün çox dəyərli sözlərdir. Çünki onlar qazilərimiz vətən uğrunda öz ölümlərini imza atıblar. Özünü bir dənə təqdim edərdin. Mən Qazi Axundov Müsir Hilaloğlu, 36-cı 2001-ci il tarixində Tərtər rayon Umul kəndində doğmuşam. Qazilik böyük bir təbəqədir. Birinci növbədə mən belə düşünürəm ki, şəhidlikdir. İkinci növbədə qazilikdir. Özündə bayaqlarım kadr arxası danışanda dedin ki, qazilik yaşayan şəhiddir. Harada olmuşsan əskərlikdə, harada yaralanmışsan, o haqda, o döyüş haqqında bizə danışardı, necə başladı, necə getdin? Bəli, şəhidlər bizim baş tacımızdır, onu danılmazdır. Yəni biz şəhidlərdən sonra ikinci bir insanlıq ki, yəni canlı şəhidlər biz. Şəhidlər bizim baş tacımızdır. Mən əskəri xüsusilə həmləməyə tabanı keçirmişəm, insanlar bizə də. Əskəri mən Bakı korpusundaydım və mənim dedilər ki, sentyabrın 25-də dedilər ki, müharibə başlayır. İnan ki, onda sevincimin hüdudu yox idi. Onda gedib biz Füzuli Cəbəli istiqamətinə. Bir gün qaldıq meşədə, sığınacaqda. Sonra başladım müharibəyə. Mən 5 gün müharibə döyüşdüm. Neçə şəhidlərimiz oldu yanımızda, qardaşlarımızı itirdik. Mən razıyam, hal-hazırda. Mən şəhid olardım. Kaş ki, övvəldə olan şəhidlər çaqalaydı. Yəni bunu necə təsəvvür edə bilərəm ki, Allah hamd olsun, mənim üçün çox çətindir. Yəni biz şəhidlərik də, canlı şəhidlərik. Şəhid olmasaq da, cismə şəhidik biz. Mən oktyabrın 2-ci yaralandım. Əvvəlcə əsgərim vardı mənim, kəşfiyyatçı məsələ çəkdim mən. Kəşfiyyat mənim komandir idim. Əsgərim vardı, rabitə çəkdim, Mehdiyev Kamran. Onun əyağına güllə dəydi, güllə yarısı aldı. Onun ilkin tibbi yardım mən göstərdim. Əyağını şüqudundan çıxdım. Sonra bintlə onun əyağını sardım. Elə oldu ki, sonra harisa bir 20-25 dənə top gəldi düşdü arxamda, sağımda, solumda. 200 metr sola, 200 metr sağa düşdü. Elə oldu ki, gəldi təsadüfən mənim 10 metr qalvama düşdü. Top qalpası, top düşdü. Top qalpası həmin dəqiqə mən tutdu. Mən döşəyə getdim onda. Onda bir əsgərimiz var idi, ayaq saturmuşdu. Onun demək olar ki, çiyərə böldü, bədəni çiyərə böldü. Onun bağırsaqları deyib sıxması mənim üzümə töküldü. Yəni bunu bir ifadə eləmək çox çətindir mənim üçün. Necə şəhidlərimiz oldu bizim orada, Allahın da olsun. O şəhidlərim, kaş o şəhidlər olmazdı. Mən kimi cavan olanlar şəhid olaydı. Ailələrini fikirləşirdim mən. Çox çətindir, Allahın da olsun. Və mən kaskı takmışdım başıma. Kaskanı deyişib başıma dəydi, başına sümü qırdı. Mən həmin gün qaldım, bir gün etiralda qalmışam, üçündə morqda. Dirilən şəhid olmuşam mən, belə çıxmasın. Elə biliblər ki, ölümüsən, şəhid olmuşsan, belə deyib də ölmək deməyə. Şəhid olmuşsan, o şəhadət şərbətindən içmişsən və səni qoyublar morqa. Elə biliblər ki, artıq belə deyim də ruhunu təslim etmişsən. Ondan sonra da gəlib görürlər ki, sən yaşayırsan. Onun bir daha ətraflı onu deyər, necə oldu o hadisə? Onu 3 gün müharibədən qalandan sonra barmağıma detonator qoydular. Bildilər ki, mən sağam. Aynı refleks stansiyasində qaldırır mən əməliyyata. Əməliyyata qaldırdıqdan sonra əməliyyat edir məni. Qəlpəni çıxartdılar başımdan. 16 gün mən komalı qaldım, o da Mərkəzi Gömrük Hospitalında. 16 gün komalı qaldıqdan sonra ayrıldım. Bu adımda halda traksoman izi var. Mən danışa bilmirdim, ancaq boğazıma nəfəs alırdım, burnundan yox. Danışa bilmirdim onda, nə süt çəbirdim, nə yemək yiyə bilirdim. Heç bir şeydə, adi bir sistemlə dolanırdım mən.
morqdan çıxardandan sonra evdəkilərin belə cənazəyə hazırlaşmışdılar mı artıq? Səni görəndən sonra nə cür bir ifadə yarandı üzlərində? Onlar artıq hər bir şey belə deyim də, insan vəfat etdikdən sonra mağar qurulur, cənazəsi hazırlanır. Onlar hər bir şey hazırlıq görmüşdülər. Səni görəndən sonra nə ifadə oldu onların üzlərində? Mən görəndən sonra açıq ifadə edim sizə. Biraz pis oldular. Dedilər ki, niyə yaralanmışsan sən? Dedim, vətən qorumağa getmişəm, yaralanmışam. İlk öncə mən orada mağar düzəltmişlər mənə. O mağardan sonra qayıtdıqdan sonra o qədər sevindim inşallah ondan sonra. Sevindim, həddi yox idi. Allah köməyin ol. Bizlər uğrunda sən öz canından keçdin, başından yaralandın da, sən qəlpə başından dəydi. İndi düzdür, acı bir hadisədir, ağrılı bir hadisə. İstəmərəm ikinci səfər bir onu beyninə gətirəsən. Amma izləyicilərimiz üçün, bu videonu izləyənlər üçün səndən bir xahiş etsəm, onu o yaşadıqlarını, o qəlpə sənə belə deyim də rast gəldiyi vaxtı, tüş gəldiyi vaxtı necə oldu, nə hiss etdin, hansı səsləri eşitdin, gözündə ətraf mühit nə vəziyyətdə idi, onu bir açıq deyə bilərsənmi? Qəlpə mənim başıma dəyəndə, mən ilk öncə kəlmə şəhadətimiz dedim. Deyikdən sonra özümü getdim, özümdən getdim. 2-3 saniyədən sonra ayrıldım. 2-3 saniyədən sonra ayrıldım. Necə deyim sizə? İzah eləmək çox çətindir mənim üçün. Rahat olur. Rahat olur, yəni problem yoxdur. Yəni yorursa bu şey, sual başqasına keçə bilərik. Yəni istəyirdim ki, yəni izləyicilərimiz də bilsin onu amma. Sən hansı dedin bölgələrdə, zonalarda olmuşdun? Hansı bölgələrdə döyüşmüşdün? Füzuli, Cəlbəli, Xocavənd. Orada döyüşmüşdün. Sırf hansı zonada qazilik adına layiq görürdün? Füzuli, Cəlbəli istiqamətində qazilik adına şərəflər daşıdım mən. Füzuli, Cəlbəli istiqamətində döyüşdüm. Həmin vəziyyətdə, düzdür, yenə deyirəm, acı bir vəziyyətdir. Yəni biz bu günlərim burada çəkiliş edirik, bu günlərim izləyicilərimiz üçün, gənclərimiz üçün, cavanlar üçün. Yəni bu videoya hər baxan insanın, yəni anlayışı olan insanın həm örnək götürəcək bu videodan, həm dünya görüşü artacaq. Ona görə sənə bu sualları verirəm ki, yəni bilirəm çətindir, bizim üçün də çətindir ki, səndən o sözləri eşitmək. Çünki insanın adi bir barmağına bir tikan batanda insan dərdən qabıqdan çıxır. Deyirsən ki, şəhid dostlarım oldu ətraf mühitimdə. Onlarla, həmin o şəhid dostlarla keçirdiyim bir vaxtlardan danışasan, olar mı elə? Bəli, olar. Mən şəhid var, Mehdi Yasin. Onunla uşaqlığında münaqib yerdə idik. Onun şəhid olduğunu mənə evdən gizlədilər ki, demirdilər. Yerdilər, birdən pis olar edilər. Mən təsəvvürəm ki, birinci evə gəlməmişdən qabaq, getdim onun məzarının üstünə. Getdim onun məzarını ziyarət elədim. Ailəsi ilə gedib ziyarət elədim. Bəli, həm ailəsi, həm də ki, məzarının üstünə getdim. Özünüz getdiniz. Bəli, məzarının üstünə özüm getdim. Bax, mən sağ tərəfim mənim işləmirdi. Kaleçka apardılar mən ora. Getdim onun məzarının üstünə ziyarət elədim. Biraz kövrəldim, ağladım. Yəni dəfnində iştirak eləmişdiniz? Xeyr, xeyr. Onun dəfnində mən sentyabr 27-ci şəhid oldu. Allah rəhmət eləsin. Mən əvvəl şəhid olmuşdu. Siz necə? Yəni mənim üçün çox çətin oldu onun şəhid olmağı. Yəni bu xəbər eşidəndə Allahım olsun mən özümdən ağlayırdım. Mən kimi ağlamayan bir insan, o xəbər eşidəndə ağlayırdım mən. Sonra mən sosial şəbəkədə onun şəhid olduğunu gördüm. Bildim ki, şəhid olubdur. Atam anam dedim ki, bəs mənə necə yadırsınız? Birdən deyərəm, pis olarsan, inərsən ona görə. Dedim, yəni də evdəkilər də gizlədə bilər ki, istəmiflər də bir yerdə böyüdüyünüz uşaqdır, istər-istəməz dostumdur. Belə bir sual vermək istəyirəm. Yəqin ki, əsgər yoldaşlarınız yanınızda olur da, yəni. Yaralanan da oldu, şəhid olan da oldu. Yəni, ondan danışa bilərsiniz bizə. Yaralanan əsgər yoldaşlarınızla. Bir-birinizə necə kömək edirdiniz? Həmin vaxtda bir-birinizə... Top atılan vaxtda, məsələn, top atıldı, sən həmin vaxtda yaralandın. Bir-birinizə necə haraylayırdınız, necə kömək elədiniz bir-birinizə? Mən 3 nəfərlə getmişdim qabağa, kəşfiyyatçı mən söhbəndim axı. Gedim koordinator edim bizimkilər, arxadan vurdular bizimkilər. Mən orada 3 nəfərlə getmişdim. Biri şəhid oldu, biri yaralandı, mən qazi oldum. O da qazi oldu. Allah rəhmət eləsin şəhidimizə. Yaralansanız da,
belə birinizin ayağınız olmasaz da, birinizin qolu olmasa da, amma sizin ürəyiniz oradaydı. Sırf çabalayırdınız ki, ola bilər sənin də ayağın yaralıdır, ola bilər kiminsə qol yox idi, amma sırf öz dostunu, öz həmkarına belə deyim də, sağalması üçün çabalayırdınız, ona kömək eləmək istəyirdiniz. Komandirləriniz falan, bunlar o, həmin vaxt oradaydı mı? Bəli, bəli, komandirimiz oradaydı bizim. Bizim komandir kempdə dururdu, komanda müşahidə məntəqəsində. Mən elə bir ki, koordinatı ötürmək ya, onlar da bizimkilər axadan vururdular top qalpələrindən, məmiyyotla. Allahın olsun top qalpələri, top fışıltıyan yerdə de Allahın olsun. Elə sevinirim ki, elə bir bizdən, necə deyim, bütün qisasımız bizim alınır da. Neçəlli, 30 illi qisasımız alınır. Sənə ilk yardımı, xəstəxanada ilk yardımı həkimlər göstərəndə sənin qulağın nə işidirdi, nə sözlər deyirdilər? Mənim hal-hazırda onlar yanımda deyil. Huşum getmişdi. Bəli, bəli, huşum getmişdi mənim. Başıma dəymişdi en qatda. Kəllə beyin travması keçirmişdim. Şoka düşmüşdüm, komaya düşmüşdüm. Onda mən oradan bir türk çıxartmışdım, türk hərbi qulluqçu. Mənim Çinlədən da biz qələbə çıxarmışam, məndən leş hiss gəlirdi. Yəni sizə mən bağışlayın. Leş hiss gəlirdi. O qədər qan içində idim ki, başım şişmişdim, gözlərim belə çapalıyırdı, böyle bilə. Yəni, türk çıxartdı mən oradan. Axırda qoydular kamaza. Onda mən bildirdi ki, sağam, şəhid olmamışam. Mən qoydular kamaza 40 dənə şəhidin içində, 40 nəfər şəhidin içində. Qoydular kamaza, qolma qırmızı bağladılar ki, yəni bu sağlıqdan bunu həll etməyə qalxaq ki, çatdırar sonra. Nəm qoş hospitala. Qospital deyəndə maşın xarab oldu, kamaz idi, xarab oldu kamaz. Bir iki saat oradan ləngitdilər. Sonra şey gəldi, sanitarika. Sanitarikadan mənə qaldılar tez qospitala, həmin günün qospitala vurmuşdular. Artıq orada qospitalda olmadı deyin, mən qaldılar Bakıya, vertolyotla. Mən üç gün oradan, Bakıdan orada qalmışam. Təzən mart ayın birində, təzən yəni komaya düşdüm, başıma titan yox idi başımda. Birinci başımı qoymağa bir şey yox idi. Bir şey tapmırdılar da hələ ki. Yox, tapmırdılar deyəndə, başıma onda zərə çox idi. Yəni, onu titan qoymağa vaxt yox idi. Sonra 6 aydan sonra düşdüm komaya, 10 gün dilim tutuldu. Və mənə aparda 2 gün respublikasına reanimasiyada qaldım. Sonra Ece Hospital getdim. Ece Hospitalda mənə əməliyyat elədilər. Başıma titan qoydular. Titanla şurubla bağladılar başımı. Yəni belə. Yəni onu bağlayandan sonra həkimlər falan sənə dedim ki, yəni artıq qorxusu yoxdur. Bəli, dedilər ki, başını gözlə, hər şeydən, hər nə bilmi, əsəbdən falan gözlə. Nöqtə adi bir necə deyim? Bir dənə yarpaq düşməsindən başıma onu dedilər ki, bir dənə yarpaqdan özünü yox, olmaz yarpaq. Yarpaq cüzü bir şeydir, olmazdı mənə. Belə bir sual da vermək istəyirəm, indi biraz özəl olacaq. Yatanda, eləyəndə narahatçılıq falan olur mu? Yuxu problemi var mənim. Saat 3-də, 4-də, 5-də, 6-da yatıram mən. Yatanda sənəcə yuxu görürəm mən, yəni yatanda yuxu görürəm. O hadisə. Bəli, o hadisələrin yuxusu görürəm. Görürəm ki, Mehdiyev yasan gəlir yanıma. Deyir, qardaşım, gəl, durmuşam mən, sağam, ölməmişəm, şəhid olmamışam. Gəl, gedək mənlə bərabər. Allah bütün yenə eləyəm, şəhidlərin dönə-dönə, yəni şəhid ailələrinin qarşısında baş əyirik, qazi ailələrinin qarşısında baş əyirik ki, bu cür igidləri, bu cür cəsur qəhrəmanları bizim dövlətimiz üçün, millətimiz üçün yetişdiriblər, bəsləyiblər. Bizləri qorumaq üçün siz oradan, yəni deyim, canınızdan keçmişsiniz. Şəhidlər bizləri qorumaq üçün şəhid olublar. İndi hal-hazırda qazilərlə görüş keçirdirsiniz, oturursunuz. Yəni onlarla necə söhbətlər edirsiniz, döyüşlərdən falan söhbətlərdən edirsinizmi? Hansı qazilərlə indi görüşürsünüz? Onlardan yəni adını çəkəcəyin qazilərdən varmı? Bəli, təsadüfdə o qədər çox qazilər. Məsəl üçün Paşazadə Amit var, Sadiqlı Abbas var. Sonra Ramin Quliyev var, Zahir Nəsibov var. İlkin Nurzadə var. Hal-hazırda özü burdadır, İlkin Nurzadə mənə gəldi. Allah kömək olsun. Sağ olsun. Çox sağ olsun ki, mənə necə deyim? Mən dəyər verib, mən sayır gəlirdi, o da məndən. Dəstək olur. Bəli, bəli, mənə dəstək olur. Allah onun canını sağ eləsin, özü də fakt budadır. Biz onunla çəkiliş, belə deyim də,
özünüz də gördünüz ki, çəkilişi dedi, istəyirsən elə, istəyirsən elə, dedi qardaşla çəkiliş eləyin, inşallah yana da bəzi işlərimiz var, onlar yoluna qoyandan sonra inşallah layiqə saxlayıb bir videoda bəndən bir çəkiliş apararıq. Fazilərlə oturanda əsas danışdığınız söhbətlər, əsas nədən danışırsınız, nələrdən danışırsınız? Əsas qazan oturanda harada yanıqlar, nə tər yanıqlar, yağlanıqlar, və necə olubdur, necə təəssürat keçirdiklər, necə hissəliklər, o haqdan danışırıq. Bir də şəhidlərimiz haqqında. Niyə şəhidlər oldu? Yəni bizim şəhidimizin çox olmağı ondan irəli gəlir ki, bizim şəhidlərimiz mərd idi. Ancaq cəsur idi. Ancaq irəli gedirlər. Yəni bizim şəhidlərimizə döyüşə getməyə zamanmaq yox idi. Ancaq dik düşmənin üzərinə mərd gedirlər. Mərd şəhid oldular. Eşitdin ki, yəni torpaqlar alındı, yəni artıq torpaqlar bizimdir. Yəni nə sevincə keçdin? Yəni, sevincim onda həddi hüdudu yox idi. Yəni, o qədər çox sevinç, Allahım da olsun. Mən mərkəzi görmək hospitalında olanda Şuşanın almaz xəbərini eşitdim. Allaha and olsun, orada Allah şahidim idi ki, o qədər sevinç, o qədər sevindim ki, necə deyim, kravatdan, döşəkdən az qalsın düşürdüm yerə. O qədər sevindim ki. Yəni, sevincin həddidir. Adi bir sıravı bir insanla. Biz onları eşidəndə yəqin ki bəzi yəni çoxu yəni Azərbaycan çoxu yəni o görüntüləri görübdü. Necə bir şən, şad mahnılarla falan da qarşıladılar bu sevinci. İndi sən deyirsən ki Füzuli istiqamətində bir də Cəbrayıl Xocavənd. Bunları da biz aldığımızı eşidəndə bəs sırf orada döyüşmüsən də çünki sırf bunlar da aldığımızı eşidəndə Şuşa alınanda bir başqa bir sevinç, o başqa bir söhbət. Sırf bu üç rayonumuz da alınanda onda nə cür bir hiss keçirdin? Çünki sən burada qazi olmuşsan da, bu bölgələrdə qazi olmuşsan. Orada nə cür bir hiss keçirdin? Orada elə hiss keçirdim ki, mən qazi olduğum torpağımda ilk öncə Füzuli Cəbrayıl istiqamətində qazi olmuşam. Yəni torpaqlarda inşallah Allahın köməkliyi ilə gedib mən o torpaqları ziyarət edəcəm. Yəni ki, gedib o torpaqları ayağımı basacağım. İlk önce onu fikirləşirəm mən. Azad onu tam abadlaşdırandan sonra bəli, ona gedib döyüşdüyüm yerdə necə deyim sizə? Baxarsan, görəcəksən. Bəli, gedib baxacağam, görəcəm. Sənin Şuşada qazi olan əskərlərimizlə bir yerdə görüşün olubmu, görüşmüsənmi? Bəli, bəli. Çox görüşlərimiz olub, qazilərin əsasən. Sonra tarix çox gələn əskərlərlə görüşüm olub. Yəni onlar necə deyim sizə? Necə orada canfəşanlıqla necə deyim sizə, necə vuruşdurlar mənə danışıblar. Həqiqətən özümdən orada fəxrləmişəm ki, Azərbaycan ordusuna Azərbaycan xidmət edirəm. Azərbaycan Respublikasına xidmət edirəm. Həmin o sən yaralanan vaxtı, qazi olan vaxtı, sizə rabitə belə evlə əlaqə falan olurdumu, yoxsa yox? Yəni, icazə var idi mi? İcazə var idi mi əlaqə saxlamaq, məsələn, yaxşıyam, yaxşı deyirəm onu deməyə, icazə var idi mi? Xəbər eləyəsən, evdəkilər narahat olmasın deyə. Xeyr, yox idim birincisi. 20 gündən sonra, palataya götürdüyündən sonra onunla biraz telefon gətirdilər mənə. Atamın, xəbər vermək üçün. Bəli, atam nömrəsindən çıxmışdı. Sonra orada gəlmişdə bizim kəndə mərkəzi gömrük hospitalına. Orada əlaqə nömrəsi vermişdilər. O əlaqə nömrəsi mən danışdım, atam idi. Allah hamd olsun, onda çox sevinirdi. İmam hamd olsun, sevincin həddi yox idi. Yəni, oğlu canından can neçə ildi? Böyükdüyü bir insan, belə deyim də, canının bir parçası ola bilər ki, hansısa bir yeri zədəlidir, ola bilər ki, amma onun o sırf cəsur qəlbi, yəni dövlət üçün vuruşubdur, torpaq üçün vuruşubdur. Məncə, belə indi deyəcəm, belə bir cür qarşılama, məncə onun o sevinci sənin torpaq üstündə bu cür şanlı, qələbə çalmağının sevinci idi, daha çox mənim fikrimcə. 44 günlük müharibə oldu, düzdürmü? 44 günlük müharibədə belə deyim, sosial medialarda paylaşım oldu, xəbərlərdə paylaşım oldu. Amma belə deyək, siz döyüşən vaxt biz vətəndaşların müsahibə aldıq ki, yəni fikriniz nədir? Yəni, biz də yəni, öz sərhədimizdə hər kəs öz cəbhəsində döyüşürdü. Kimisi mediada, sizin kimilər igidlərdə, cəbhədə sırf düşməndən göz-gözə baxırdınız, üz-üzə baxırdınız, döyüşürdünüz. Yəni, 44 günlük müharibədən sonra bəzi dəyişən insanlar oldu. Özündə yaxın ki, sosial şəbəkələrdə görürsən, yəni bu göz qabağındadır. Yəni, necə dəyişən, belə deyim də, prim kasanlar olurdu, belə deyim,
kimin adından istifadə edib, şəhidin adından istifadə edib, nəyisə baxış toplayırdılar, qazinin adından istifadə edib baxış toplayırdılar. Sən bunlara fikrin nədir? Çox ətraflı bir istəyirəm ki, fikrini cəmləyəsən. Yəni bilsən necədir? Sən burada döyüşmüsən, düzdürmü? Bizim üçün sən döyüşmüsən. Bu dəqiqə sənin daha çox üzdə olmağın lazımdır ki, biz səni çəkək, səni paylaşaq. Digər həmçinin də qazilərimizi, şəhid ailələrini, şəhidlərin məzarını ziyarət eləmək. Amma həmin insanlara, sizdən belə deyim də, sırf siz ümumi qazilərdən deyim də, prim kasanlara, şəhidlərdən prim kasanlara, yəni də onlardan özlərinə, onları paylaşıb özlərinə xeyir götürənlərdən nə demək istəyirsiniz? Fikrini cəmləyib ətraflı bir, yəni desən, onlar elə bil ki, fikirlər ki, onlar qarşındadır, sırf onlara bu sözü deyirsən. Məsləhət kimi də ola bilər, örnək kimi də ola bilər, kinayə ilə nə deyə bilərsən, nə cür istəyir ürəyində, nə cür keçir deyə bilərsən. Mən hələ insanlara pis baxıram, daha doğrusu belə deyim. Mən pis baxıram ki, yanın şəhid adından, qazi adından istifadə edirlər, profillər açılan şəhid adından, qazi adından. Yəni, mən bunları pis qarşılayıram. Nə var olur da, necə deyim, şəxsən mən özüm qaziyəm, 2-ci qrup Qarabağ qazisi. Mənim adımdan profil açılır, bir dənə açın deyəcəm sizə. Yəni, mənim adımdan özünə hörmət qazanır çəkir. Yəni, sənin adından, bəli, sənin adından özünə kütlə yığır, amma sən də ölsən. Bəli, mən deyiləm. O mənim çox pisimə getdi, həmin insanı əlaqə saxladım. Məndən üzr istədi, dedim, aşı, get işindən məşğul oldu. Məndən üzr istəmək lazımdır, get xalqdan üzr istə. Yəni, adıma sağda profil açmışsan. Necə deyim, şəhidlərimizdən sağda profil atmışsan, get onlardan üzrünü istə, məndən istəmə. Mən haqqımı alınamıram sənə. Yəni, belə dedim mən. Açığı olacaq. Açığı olacaq, bəli. Yəni, mən öz haqqımı alınamıram həmin insanlara. Yəni, mən, mən heç kimi onun haqqını edə bilməz. Candan əziz şirin bir şey yoxdur ki, siz vətən üçün canınızı qoymuşsunuz və amma bu vətən üçün bəzi xislət xarablar var ki, vətən üçün belə deyim də neqativ bir şeylər edirlər. Çox da müsbət bir şeylər eləmirlər. Onlara nə fikriniz olar? Onlar deməyə faydası yoxdur, çünki onlar öz biliklərini edirlər. Öz şərəflərini, həqiqətlərini satırlar. Həmin insanlar, bəzi insanlar da şan-şöhrətə görə. Şan-şöhrətə görə bəzi öz insanlarını satırlar. Amma onlara mənfi baxıram, necə deyim, pis baxıram. Xəstəxanadan çıxdın. Gəldin tərtərə yaşadığın yerə. Yəni mən getdim xəstəxanadan çıxdım mərkəzi gönül hospitalına. Getdim Pirallahıya, Artuyuma. Bakı. Bəli, 8-ci mərtəbəyə kimi mən kasıla qaldılar, liftə çıxa bilmədim. Sağ tərəfim işləmir deyin, kasıla qaldılar. Getdim ora. Orada da bir müalicə elədilər səni, yoxsa necə? Bəli, bəli, orada müalicəm gedirdi. İndi hal-hazırda gələn müalicəm gedir, yenə. Hal-hazırda gedir, Allah şəfa versin. Orada da dərmanlar, sistemlər falan da. Bəli, bəli, onda necə deyim sizə, göbək atamadan iğnələ vururlar ki, yəni sağ tərəfim işləsində fərdin dayanmasın. Qüvvətləndirici bəli. iğnələr. Yəni, necə dərman atırdım, o dərmandan şükürlər, indi kəsirdi biraz. Amma surqam tutur deyən, epinex atıram. Gündə 2 dəfə, əvvəl 1 dəfə atırdım, 2-ci əməliyyatda 2 dəfə atıram. Yəni, məndə bu dəqiqədə olsun, surqam tuta bilər. Onun üçün də yəni çox istəyirik ki, yəni yormayaq səni. Son deyəcəyim bir şey, tamamilə bütün xəstəxanalardan keçdin, dərmanlar, müalicələr falan. Tərtərə qayıtdın axırda, yəni ki, bu bütün hər şey yoluna qoyulandan sonra, Allahın köməkliyinə səni stabil bir vəziyyətə salandan sonra səni yaqin ki, evə boş bıraxdılar da, xəstəxanadan evə bıraxdılar. Yəni dedilər ki, müalicə almalısan falan filan. Tərtərdə yaşırsan da özün, tərtərə girəndə o mən istəyirəm ki, onu mən deyərsən, Tərtər rayonunun insanları, cəmaatı nə cür qarşıladılar sizi? Yəni, elə bir qarşılama oldu mu, yoxsa bəli, bəli, oldu. Adi evdə mi gəlib fikirlərini bildirdilər? Bəli, oldu. Mən Tərtərə girəndə, iki dəfə öncə Pirallaha gedəndə, mən orada gözəl, çox gözəl qarşıladılar, can peşanlıq edilər. Dediyim, bayraq, maşınlar, bayraq taxtlar edilər. Tərtərə gəndə həmin hadisə oldu. Tərtərə paşda... Tam dəqiq deyə bilmərəm, 20-30 maşın mən qarşıladı. Sağ olsun, hamısında haqqını anləsinlər mənə. Sağ olsun, bizim icra başçımız, Tərtərin icra başçısı Müstəqim Məhmədov cənablarına Ülvi müəllim var orada, Qazilər və Veteranlar Birliyinin sədridir. Vidadi müəllimimiz var, hamısı Nusafa var, Nusafa operatordur, bizim bütün çəkilişlərimizi o eləyir. Hamısına buradan üstlərini təşəkkürlərimi bildirirəm, minnətdarımı bildirirəm.
Çox sağ olsunlar ki, məni orada böyük canvəşanla qarşıladılar. Necə deyim? Çox məni ürəklə qarşıladılar da bir sözlə. Yəni igidimiz gəlir. Bəli, bizim üçün gəlir. Canın qoyan vətən igidi gəlir. Cəsurumuz gəlir, qəhrəmanımız gəlir. Bəli, bəli. Onda mən çox sevindim həqiqətən də. Sevincimin həddi yox idi. Bəli. Emosiyaya qatıldım. Onda sevincimin həddi yox idi. Özüm orada bir daha fərq elədim ki, yəni mən mənə dəyər verdilər bu millət üçün döyüşmüşəm. Mənə dəyər verdilər, məni qarşılama gəldilər. Onda Allahın olsun, necə deyim sizə. Çox sevindim, sevincimin həddi yox idi. Bir döyüşəndə sevinmişdim, bir daha qarşılandı. İlk öncə orada mənim müstəqil müəllim cənab başçı qarşılamışdı. Çox gözəl, necə deyim, çox mehriban, çox qayğıkeş insandı. O bütün hər şeyi o təşkil eləmişdi. Bəli, bəli, hər şeyi o təşkil eləmişdi. İlk öncə atam təşkil eləmişdi hər bir şeyi, maşının aletləri. İkinci növbədə müstəqil cənabları, tətəyin cənab başçısı. O can, Allah canı sağ olsun, çox gözəl mənim qarşıladılar, çox necə deyim. Mən ilk medalımı, ciddiyə görə medalımı o təltif eləmişdi mənə. Onlara gəlmək istəyirəm. Bu medalların ayrı-ayrılıqda bir hekayəsi varmı? Yəni bunu məsəl üçün bu medalı nə üçün almışsan, kimdən almışsan, bu medalı kimdən almışsan? Onların bir ayrı-ayrı hekayələri varmı? Bəli, var. Cənab Ali Baş Komandan cənab İlham Əliyev medalı mənə təltif edib. 5 medalım var, hal-hazırda çıxın taxmışam. 5 medal indi sərəncamda veriləcəklər. Ciddiyə görə medalımı orada şeyə görə verdilər mənə. Yaralı əsgər ayağını sıxdığım üçün, ilkin tibbi yardım göstərdiyim üçün o da hərbi komandirimiz kapitan Hüseyin Bayram təşkiləmişdi. O mənə verdi. İlk medalı o verdi. Bəli, ilk medalı verdi. Sonra Tərtərdə icra başçımız var. Bayaq dediyim kimi, cənab müstəqim başçı Məmmədov. O mənə təltif edib medalla. Və çox bu ikinci qızılı medalla, yoxsa evdədir o həmin medal? İcidliyə görə medalla təltif edib. O təltif edib. Bəli, icidliyə görə təltif edib. İkinci medalla Füzulinin azad olması uğrunda. Onda bizim komissar təqdim edildi onun. Yəni çox sağ olsunlar. Canım medallar mənim sərəncamda da. İnşallah o gələr onlar da. İnşallah. Cəbrayıldır, Xocavənddir də müharibə iştirakçısı. Onlara medallar, görə bəli. Medallarla təltif olunmuşsan. Xeyr, onların olunacam. Olunasan. O yazılıb da, yəni hal-hazırda, yəni gələcək onlar. Yəni inşallah. Yəni inşallah, biz yəni belə deyim də, mən bilirəm ki bir insana can sağlığından önəmli bir şey ola bilməz. Yəni bu medallardır falan da, yəni onlar sizin igidliyinizə görə verirlər, düzdür, diplomlar, sertifikatlar yəqin ki veriblər sizə də. Yəni amma bunları taxıb, yəni bunlar üstünüzdə olanda nə hiss edirsiniz? Yəni nə hiss edirsən? Məsələn bu taxmısan, yaxana taxırsan, şanlı Azərbaycan bayrağın o biri qolundadır, səhv eləmirəmsə, şanlı Türk bayrağı bu qolundadır, qardaş ölkəmizin forma əynindədir. Hal-hazırda yazılıb ora qazi adından, familiyayla, nə hiss edirsən bu formanı geyinəndə, medallar taxanda, bayraq üstündə olanda, döyüşdən bildik, bildik ki, döyüş cəsurcasına, qəhrəmancasına döyüşmüşsən, o sözsüz, onu hamı bildi, hamı gördü və bunları hal-hazırda üstündə daşıyanda nə hiss edirsən? Yəni, qısa cavab versəm, bəs. Bəli. Mən çox sevindirəm. Formanı daşımaq həqiqətən çox çətin bir şeydir. Formanı daşımaq, necə deyim sizə, mənim üçün nə edəcək dəyərdir bu formanı daşımaq. Tək mən ölüm, amma şəhid olun mən, forman sağ qalsın. Həkimlər deyiblərmi, nə vaxtsa əməliyyatla düzələ bilər, qolun, əyağın falan? Xeyr, o bayaq tam məlumat vermişlər. Müalicə getdikcə baxacaqlar. Bəli, mənim getdikcə baxacaqlar. İnşallah yaxşı doğru gedir, mən səhətim. İnşallah. Amma mən ikinci qrup olduğuma görə, başından beyin travması aldığıma görə mənə maşın vermədilər. Yəni bunda çox pis olmuşdum həqiqətən də. Maşın vermədilər? Bəli, maşın vermədilər. Yəni bunda lazım çox pis olmuşdum. Mən ki, necə yəni maşın vermədilər? Kiçik göz olmayanda maşın verirlər. Ana da sürdü. Yəni bütün qazanın haqqıdır. Qazanın deməli hamısının haqqıdır. Haqqıdır, bəli. O maşın, bəli. Belə deyim də, o maşının qiyməti nədir ki, sizin qoyduğunuz can uğrunda? Bəli, bəli. Onu heç müqayisə eləmək olmaz. Bəli. Heç onu müqayisə eləmək ehtiyac olmaz. Onun müqayisə eləməyə ehtiyac yoxdur. Yəni sən getdin, ora dedin ki, yəni ikinci qrup. Bəli. İkinci qrup elə mənə vermədilər maşını. Amma fakt halbuki düşürdü də. Düşürdü mənə. Hə, hər şeyini, kağızı falan, hər şeyi göstərdin, yəni sənin də özünü də gördülər, müayinədən keçirdilər, yoxsa? Elə yox,
Yani ama bilirdiler de karşısında. Sıra bilirdik, qıraqdan baktılar, dediler ki sen tutuşma maşın. Git, ne bileyim. Vermirik. Vermirik biz. Sür, git. Yani, indi o da biraz, yani, üçün mənə biz eşidəndə. Mən çox sarsıdı, həqiqətən də. Yani bu, mən maşına maliyyət döyüşməmişdim. Yani mənim haqqımdır, mənim haqqım ne yersiniz? Düz, haqq. Çünki yenə deyirəm, o can qarşısında o maşının nə qiyməti olur olsun, bir can bahasına, bir can bahasına, yəni belə deyim də, heç o maşını, fani dünya malını qarşılaşdırmaq olmaz. Bəli, dünya malı dünyada qalır, onsuz da heç kim özünün afrolunda heç nə aparmır. Adi bir corab da onu da aparmır. Düz, belə deyim, o sizi dəyərləndirməyən, qazilərimizi dəyərləndirməyən insanlara ar olsun. Onlar bir vicdanları bir artsın ki, yəni bizim uğrumuzda siz bu dəqiqə orada olmasaydınız bəlkə sizə o maşın verənlərdi, o yazanlardı, pozanlardı orada ola bilməzdilər. Düzdürmü? Bəli. Yəni orada ola bilməz. Amma bugünkü bu gün nədir ki, sizə heç yoxlanışdan keçirtmir. Sizə o haqqınız olan bir şeyi, hələ ondan da artıqdır sizin haqqınız, belə deyim. Bəli, ondan da haqqınız. Baxmadılar, sənətlərimə baxdılar, dedilər sənin maşın düşmür. Yəni buna necə deyim, mənə düşmür ki, kişi göz oğluna vermirsiniz, verirsiniz maşın, mənə vermirsiniz. Dedilər ki, sən kəllə beyin travması almışsan. Dedim, ki, onun da atası sürün maşını, mənim də adam var, mənim də adam sürücü. Lap sürücü tutaram. Hə, sürücü tutaram, orada bir problem yoxdur. Dedim, qardaş, sənə düşmür maşın. Nə deyim, mən valla belə, indi dedi, belə bir cür oldum. Yəni, insan belə bir cür qalır. Yəni, biz amma bildik ki, dövlətimiz, dövlətimiz, hökumətimiz şərait yaradır qazilərə. İndi inşallah o elə işlərlə məşğul olanlar da Allah Taala vicdan nəsib etsin onlara. Ən böyük bir şey vicdan və xisləti təmizlik nəsib etsin. Orada bir həkim də var idi. Mənə dedi ki, sən nə həkimə sporaşdın? Mən həkimə fakt heç deməmişəm. Mən sadəcə sənədlər qoydum sonuna. Dedim baxın. Dedi ki, sən nə hüququn var ki, onun nə haqqın var ki? Həkimi təşkil edirsən. Dedim mən haqqım var, hüququm nə var? Yəni, mən müstəqil Azərbaycan Respublikasıdır bura. Hər kəs öz haqqını, hüququnu təbii eləyə bilər. Deyir ki, sən təbii eləyəməzsən. Sən həkimə deyir, onu eləməzsən. Bəs onu deyəndən sonra hara-harasa bir müraciət elədinizmi? Xeyrət edirəm müraciətdən. Sadəcə Instagramda bir xəbərimiz nöqtə var az saytına, Instagram saytına. Ona yerləşdirdim. Dedim ki, mənə maşın ehtiyacıdır. O da inşallah görə kimlə nə verilir, onu inşallah da verilir. İnşallah, Allahın köməkliyi ilə, yəni əlaqə saxlayarıq, linkləri falan götürərik dostlarımızdan, Instagram linklərin falan. Yəni biz də paylaşarıq, yenə YouTube-da açıqlama qismindən qoyarıq, şərh bölümlərindən, yəni qoyarıq. Çünki bilirsiniz ki, mənfur düşmən sizdən döyüşür ki, hətta sıravi insana da aç yetirirdilər, yəni atırlar. Siz onun xəbəriniz olurdu mu, yəni nə hiç keçirdiniz onda biz? Onda çox pis oldum mən, yəni bu şərəfsiz ermənilər həqiqətən şərəfsizdirlər. Yəni bizim qoyub mülkət insanlarla döyüşdürdülər, müharibə aparırlar daha doğrusu. Tərtər, Bərdə, Mincəçevir, Gəncə. Oraları atırdılar. Bəli, oraları atırdılar. Onda Allah hamd olsun, onda necə deyimsə, çox pis mənə təsir edir ki, İnsan onlar bizdən döyüşə bilmirlər. Niyə mülkət insana şeylər, necə deyimsə, atışa tuturlar. Qorxaqlıq, ancaq ora qorxaqlıq, şərəfsizlik. Yəni bir, belə deyim də, Bərdəyə atılan topda da, Bərdəyə atılan top. Orada da balaca az yaşlı uşaqlar vəfat etdi. Gəncəyə atılanda körpə vəfat etdi. Cürətləri yox idi ki, sizin kimi igidlərlə vuruşsunlar. Yəni bir sözünə. 44 hərbi şəhid var, 16 mülki. Yəni 16 mülki şəhidləri, yəni o insanlar erməni şərəfsizlərin artıq top nəzərində, məmnuniyyət nəzərində elə şəhid olublar. Yəni erməni xislətli olan insanlar, şərəfsiz insanlar da bir sözdən. Şərəfsizlik, şərəfsizlik. Buna başqa bir adı vermək olmaz ki. Yəni onların adı üstündədir. Yəni əvvəldən bəri, neçənci ildən müharibə başlayıbsa bu yana. Onlara bircə dənə, yəni onlarla döyüşənlər, əskərlərimiz, lap mülki insanlarımız, onlara tək bir isim qoyurlar, onlar şərəfsizdirlər. Yəni başa düşən üçün çox böyük bir, belə deyim də, qınaq sözüdür o. Çox böyük bir necə deyim, söyüşdən də betərdir o. Başa düşən üçün, amma bunlara faydası yoxdur. Bunlara ancaq siz ifadə etdiniz onları ki, siz necə bir insansınız. Siz bunların cavabını topla, güllələrlə, öz belə deyim, canınızla onlara başa saldınız ki, siz kimsiniz? Azərbaycan milləti, Azərbaycan ordusu kimdir? Bəli, bəli.
Mən sonda bir şey bildirmək istəyirəm. Mən orada 3 dənə erməni gəldi qabıma çıxdı. 3-ün də üstündə 2 dənə daraq boşaltdım mən. 3 dənə erməni leşi vurdum. 3 dənə erməniyə vurdum. Orada Allahın olsun elə çevindim ki, yəni mən də erməni vurdum da. 2 dəfə insan öldürdüm mən. Yəni o şərəfsiz öldürməyə mənim üçün çox sevindirir. Bunu da qürur duyurum gözümdən. Yəni 3 dənə erməni öldürmüşəm, 3 dənə erməni şərəfsiz öldürmüşəm. Yəni bunu fikrini bildirmək çox çətindir Allahın olsun. Yəni torpaq uğrunda belə deyim də, sırf necə deyim, təkcə canımı qoymaq bahasına yox, təkcə canımı qoymaq bahasına yox, sırf mən də onlardan bir üç şərəfsizi, bəli. Yəni bu həyatdan silmişəm. Bəli. Bəlkə də o həmin o üç şərəfsiz həmin gülləylə başqa bir adamı vura bilərdilər ki, sən onun qarşısını almışsan. Eynən də o bir əsgərlərimiz, şəhid olanların igidlərimiz, qazilərimiz yenə də. Əziz izləyicilər, videomuz bura qədər idi. Bu günlərim Misir qardaşımızla bir yerdə idik, qazimizlə bir yerdə idik. İzləyənlərdən yəni xahiş edirəm ki, fikirlərinizi bildirəsiniz. Misir qardaşımız burada bu gün ola bilər, belə deyim, yarım saat 40 dəqiqəlik bir video ola bilər. Lap 20 dəqiqəlik video ola bilər, lap 5 dəqiqəlik video ola bilər. Amma həmin o az bir sürəc olsa belə həmin o sürəcin içində danışılanlar bir ömrə bərabərdir. Qardaşım, sənə də çox təşəkkürlərimi bildirirəm ki, sən bizim belə deyim, dəvətimizi qırmayıb, yəni əziyyət çəkib tərtərdən Bərdə rayonumuza gəldin, bu gözəl parkımıza gəldin. Yəni sizlərdən də təşəkkürlərimi bildirirəm, İlkin qardaşımıza da təşəkkürlərimizi bildiririk. Yəni belə deyim də hörmət hörmətdən asılıdır. Yəni siz bizim bir kəlməmizə belə deyim gəlmisinizsə, deməli bizim sizin üçün necə bir önəmli insan olduğumuzu göstərirsiniz. Allah köməyiniz olsun. İnşallah, inşallah Allahın köməkliyi ilə sizi belə deyim, tam sağalmış vəziyyətdə inşallah əlaqə saxlayarıq. Tam sağalmış vəziyyətdə Allah Taala o gün nəsib eləsin. Tam sağalmış vəziyyətdə. Onda artıq deyirsən ki, sağ əlindən sağ ayağı hiss etmirsən də, tərpədə bilmirsən, düzdürmü? Tərpədirmə cüzi. Cüzidə sol ayaqla sol əl kimi yox. Bə, sol əl, yəni qalpa sol nəmişdin? Hə. Sağ tərəfim tam iflic eləmişdi. Mən 2 ay narkotikada qalmışam, kravatda qalmışam. 2 aydan sonra mən qardaşlarım sağ olsun, qolumdan gedib gəlmişim. Yəni İsmail ilə Nurlan qardaşımlar, onların Çindən gəlmişəm mən biraz. Yəni 1-2 aydan sonra tam yerməyə başlamışam sərbəst. Allahın köməyi ilə, yenə deyirəm. İnşallah tam sağalarsan. İnşallah. Gələrik biz də lap bir yerdə görüşərik, lap dəvət edərik bir yerə inşallah Allahın köməkliyi ilə. Yenə deyirəm. Sizin bizim üçün etdiyiniz fədakarlıqlar unudulmaz. Unudulmayacaq da. Unudanlara da ar olsun. Bu günlərim Qırmızı Pərdə YouTube kanalında qazi qardaşımızla idik. Biz çox istəyirik ki, qazilərimizlə çəkilişlər aparaq. Daha çox istəyirik ki, hər bir videomuz qazilərimizdən olsun. Çünki onların danışıq olduğu hər bir video çəkmək bizim üçün bir fəxirdir, bir qürurdur. Sağ olun, salamat qalın, izləmədə qalın ki, yeni videolardan xəbərdar olasınız. Çox sağ olun. Sağ olun.